Ukrayna silahlı qüvvələri kimyəvi silahdan istifadə etməklə Rusiya şəhərlərinə hücum edə bilər. Bu barədə tanınmış Rusiyalı hərbi siyasi ekspert Igor Karatchenko video paylaşıb. Paylaşılan görüntülərdə Ukrayna ordusuna məxsus çoxsaylı dronların uçuşa hazırlandığı, onların kimyəvi bombalarla təchiz edildiyi yer alıb. Karatchenko paylaşımında sözü gedən görüntüləri beynəlxalq ictimaiyyətin reaksiyasına ehtiyacı olduğunu bildirib.